işçiler de bizim seçim. Elbette olar. Her şey senin içindir sevgilim. Sağ ol seni Faik. Sən elə danışırsan ki, elə bir mən maşınla vurmuşam onu. Səbəbkar sən olmuşsan da, Nazim. Mən səbəbkar olmadım. Mən ondan borcumu istədim. O da qaçdı, getdi. Getdi, girdi maşının altına. Sənin bu problemlərə nə vaxt qurtaracaq, Nazim? Ölkər, bəs də. Başlama da yenə. Mən səni çox yaxşı tanıyıram, Nazim. Sən bir qəpiyinə də keçməsin. İnanmıram ki, oğlan sənə borcu olsun. 100% başqa nəsə olub. Ay qız, bağla da söhbəti. Başa düşmürsən? Bəsdir də Nazim, bəsdir yorulmuşam sənin bu problemlərindən. Adam nə qədər problem yaradar, hə? Sənə görə atamın üzünə də baxa bilmirəm. Gecə vaxtı nə məcbur idi sən evdən çıxasan? Az bəsdir. Bilirsən oğlan kim idi, hə? Bilirsən, xumarı təcavüz eləyən oğlan idi. Gecə vaxtı xalon göndərdi mən ora. İndi bildin? Xala. Kimdən danışırsan? Heç kimdən. Xumara zəng elirdim, deyir telefon bağlıdır. Ax, xalam bizə heç nə danışmayıb. Mən nə bilim, elə bir dün xəbəriz var. Xalam mənə dedi ki, get xumarı tap gətir. Deyirəm, onun gedəsi yeri yoxdur, bəlkə oğlan gilə gedib. Mən də getdim oğlan gilə. Gördüm, evdə yoxdur. Bir-iki nəfər vardı, onlardan soruşdum. Deyir, burada qohumlarının kafesi var, bəlkə oradadır. Getdim ora. Oğlan mənə görən kimi qaçdı. Dedim, yəqin nədənsə xəbəri var. Getdi, girdi maşının altına. Dedim, mən neyiniyim? Götürüm evə gəliyim. Məcbur qaldım, atıb orada qaçdım. Əclaf! Kimə göstərirsən, ə, sən özün? Kimsən, ə, sən küçük? Ay, Mürsəl, qurban olun, qız kimdir? Murad kimə görə oğurluq eləyib? Əz kim olacaq? O de, müdürümün qızı. Başqa bir qız tapılmır elə bil. Çox ayaqla. Müdürünün qızı? Muradın sənin müdürün qızına nə işi var? Mən nə bilim, get özündən soruş.
Köpək oğlu hoqqa çıxarır özündən. Paramıza yaraşır bizim. Oğurluq eləyir. Murad qıza görə oğurluq eləyir. Bəs kimə görə olacaq? Axı sən hardan bilirsin? Birdən polislər gəlib Muradı taparlar. Yox, polislər aparmayacaq. Öldürəcəklər köpək oğlunu. Hara getdi o? Murad! İram olsun. Ay Allah özünü qoru. Köpək oğlu. Kimi öldürəcək, nə danışırsan sən? Başından yekə iş görəndə belə olar. Mənim balam kimə nə edib? Nə danışırsan? Muradın kimdən nə işi var? İndi ona göstərəcəm. Mürsəl qurban olun. Başa sal, uşaqdır, dəyim ona. O uşaqdır? Onun tayları zəhmət çəkib gedib işləyir. Pul qazanır. Mənimki oğurluq eləyir. Ata! Qurban olun. Murad pis uşaq deyil. Ana, nə olub? Nətfə, çəkil! Murad! Mürsəl, eləmə, qurban olum. Kimdir, ə, Kənan? Ata, keçə içəri, mən sənə hər şeyi izah eləyəcəm. Ata, qurban olun, qulaq as. Bəlkə Murad düz deyir. Mürsəl, qulaq as. Murad elə şey eləməz. Keç içəri. Şeydi düşdük. Allah özün kömək ol. Ay Lətfə xala, neynin Murad? Ana, xala, ana. Bilmirəm. Səni döyən də o adamlardır. Hə. Mənə düzünü de. Sən o adamlarla nə işin? Kimdir Kənan? Ata, vallah. Mən oğurla getdiyimi bilmirdim. Özün fikirlər. Mən elə şey eləyərəm. Mənə inanmırsan sən. Həm də ki, mən oğurluq eləsəm, o adamlar niyə Kənanı axtarırdı ki? Elə məni tutub aparardılar da. Çünki onlar da bilirdi ki, mənim günahım yoxdur. Kimdir Kənan? Kənanla çox da yaxın deyilik. Sadəcə, dostlarım vasitəsilə tanımışam onu. Ə, tanımadığın adamla oğurluğa getmisən? Düz danış. Ata, vallah mən oğurluğa getməmişəm. Kənan mənə zəng elədi, dedi ki, bir ev var, əşyaları daşıyacaq. Nə əşya? Nə götürmüsünüz? Bilmirəm. Ə, oğurluğa getmisiniz. Bilmirsən nə götürmüsən evdən? Sənin canından da olsun. Oğurluğa getdiyimi bilmirdim. Özüm də şübhələndim. Kənan mənə açar göstərdi. Dedi ki, oğurluğa gedən açar olur. Mən də inandım. Əclafa bax. İndi o adamlar Kənanı axtarır. Bilirsən, haradadır Kənan? Yox, bilmirəm. Mənə düzünü de. Vallah, bilmirəm. Sən mənim əlimi yenə qana bulamaq istəyirsən? Yox, nə danışsan, ata. Mən heç istəmirəm, sən bu işə qarışasan. O adamlar dedi ki, sabaha kimi Kənanı tapmalısan. Yoxsa qan düşəcək. Oğluma qalxan əli qıraram. Düşüm aşağı gedim, görüm xalam neynir. Mənə kimsə izah eləyəcək burada, nə baş verir, ya yox? Az, mən nə bilim? Ay Lətfə xala, məndən gizlədirsən, neynin Murad? Yox, ay bala, gizlətməli nə var ki? Mürsəli bilmirsən, hər şey əsəbləşir. Qızım, qurban olum, sən düş aşağı. Atan açıb qapını görəcək buradasan, qışqıracaq. Burada niyə durmuşsunuz? Düş aşağı. Deyirəm, xala, nəsə səsiniz çıxmır. Nə çıxmadı ki səsimiz? Nə bilim, hamımız birləşib evdən məni qovduz, şər atdız. İndi görəm, səsiniz çıxmır. Nə olur, evdən qovulayanda yaxşı olur, üzr istəyəndə pis.
yuxarıda sakitlikdir. Xala, bizə niyə yalan danışdın? Mən? Nə yalan? Mən hər şeyi bilirəm. Nazimin dünən harada olduğunu bilirdin. Amma bizə işini demədin. Dedin ki, bilmirəm. Nəyə qulaqsın, Samir? Deyirsən ki, ən çəkim onlardan. Yerdə qalsın mənim qardaşım qanı. Demirəm, yerdə qalsın. Deyirəm, yəni nəsə fikirləşəyə görə neynirik? Belə olmazaq, ağıl addım atmaq lazımdır. Fikirləşmənin içində yoxdur. Əl çəkməyəcəm onlardan mən. Ay, gəmirəm, danışırsam. Gedib atama nə deyəcəksin? Mən bilmədim necə deyim. Necə yəni deyə bilmədim? Nazimi ora sən göndərirsən, sonra da deyirsən ki, mən deyə bilmədim. İndi necə olacaq, hə? O adam xəstəxanada yatır. Vəziyyəti ağırdır. Bu işdən biz necə çıxacaq? Mən istəyirdim ki, belə olsun. Fikirləşirdim ki, Xumar başqa hara gedə bilər. Niyə bizə heç nə demədin? Mən aşağı düşəndə sən telefonla danışırdın. Soruşdum, kimdən danışırsan? Dedin, heç kimdən. Nazimlə danışırdın. Xala, sən bilirsən ki, Nazim problemli adamdır, düzdür? Göy yedi burada neyəcəkdi? Lap tutalım ki, Xumarı oğlanla tapdı. Xumar Nazimi qoşulub gələcəkdi, yox. Ay, sağ ol. Mən də bilirdim gəlməyəcək Xumar. Amma dedim, heç olmasa yerim bilərəm. Lazım gəlsə durub gedib gətirərəm. Bəlkə bu işi də axşamdan bilirdin. Hansı işi? Yox, bunu bilmirdim. Gecə Nazim qaydanda mən heç onu görmədim. Hər şeyi. Söz vermişdi mənə. Demişdi, kömək edəcək. Boş yeri alladırsan özünü. Heç atam da sənə kömək edə bilməz. Niyə söz vermişdi axı? Dedi, bir yerdə axtaraq. Hə, vermişdi. Amma atamın məsələdən xəbəri yoxdur. Niyə deməmsən? Çünki istəmirəm atam qarışsın bu işə. Sən demirsən, onda mən deyərəm. Xəbər olar. Malik eləmə. Bıraq telefonu. Çək əlini. Deyirəm, bırax, atamı qarışdırma bu işə. Hamımız mənə aldatdı. Hamımız mənə yalan dedi. Dedim, atamı qarışdırma bu işə. Bizim sənə borcumuz yoxdur. Mən də atamı itirmək istəmirəm. Malik! Malik, bura gəl! Alım. Qardaşım. Servisdəyim. Alım. İşin yoxsa tez ofisdə görüşək. Sən də bax. Ofis tutdum. Yaxşı elədim. Xeyirli olsun. Baxmaq istəmirsən? Demirsən, tutmursan.
Bəyənməsəm qaytaracaqsan. Nə olub sən? Elə bir qanın qaradı. İşdə nəsə problem var? Yox, işim var. Yaxşı ata. Sabah gələrəm, baxarıq. Yaxşı. Səhər bir yerdə gedərik. Sağ ol. İndi neyəcəksən? Heç olmasa bu Kənanın ünvanını, zadını bilirsən. Bilirəm. Getmişdim, yox idi. Telefonuna da zəng çatmır. Sabaha kimi o Kənandı, nədir? Harada olur olsun, tap gətir. Məni o adamlarla üz-üzə qoyma. Tanıdığım adamlara demişəm. Bir şey bilən kim mənə deyəcəklər. Yaxşı. Bu hadisə indi baş verir. Bəs o vaxt səni bıçaqlayan kim idi? Neçə dəfə deyəcəm, ayata? Düzünü de. Neçə dəfəsini soruşmuram. O hadisənin Samirlə bir əlaqəsi var ya yox? Yox. Bəs o qız? Samirin bacısını deyirəm. Xəstəxanada yanına gəlmişdi. Hardan bilirdi bıçaqlamıza? Biz bir universitetdə oxuyuruq. Oradan eşitib gəlmişdi. Oğlum, sən belə adamlardan uzaq ol. Bilməsəm demərəm. Ata. Sözümü kəsmə, qutarmadı sözüm. Mən o ailəni yaxşı tanıyıram. Lap çoxdan tanıyıram. Faiq Forsundan rayona gəlməzdi. Gəlsə də heç kəsi bəyənməzdi. Qızlarını da uşaq vaxtından görmüşdür. O uşaq... Qulaq az, sözümü kəsmə dedim. Bəlkə də o yaxşı qızdır. Mən bir söz demirəm. Amma Samirin bacısının bu evə gəlin gəlməsini istəmirəm. O ailədən uzaq ol. Onlar bizim ailənin adamları deyil. İstəsək də verməzlər qızı bizə. Ataq, sən burada yox idin. Onları hardan tanıyırsan? Lətifə, çıx indi gəlirik. Sən nənəm deyirəm, çıx gəlirik. Sən vaxt itirmə. Ged o Kənandı, nədir? O zibili tap gətir. Başımıza iş açmasın. Hə, bir də dediklərim yadından çıxmasın. Mürsəl, nə olub? Murad nə deyir? Heç nə, sən qarışma. Deyirsən, oğurluq elib, özün də deyirsən, qarışma. Necə qarışmayım? Lətifə! Sən işin gücün yoxdur, az. Doğrudan, Mürsəl dayı. Bu nə məsələdir, neynin Murad? Əşi, heç nə. Lətfəd də ağzına gələni danışır. Nəsə, biz getməliyik. Gəl. Hara? Xəstəxanaya. Oğlan ayılıbsa, özüm danışacağım ondan. Yox, Mürsəl dayı, siz əziyyət çəkməyin. Mən özüm gedim maraqlanaram. Dedim ki, özüm danışacağım. Tez ol, gedirik. Nazim, nə işdi? Sən xalqla nə işin var? Amma mənim nə işim olacaq? Elə nə olur atırsız üstümə? Hamı sənin o bacıqa görə oldu da. Saldı mənə duran yerdə zibilə. Nazim, nə oldu? Gəl görək. İndi elə kömək elə. Nə dünyanı üzümə baxırsan? Mürsəl dayı mənə çöldə gözləyir. Deyir, gedib oğlanla danışacaq. Bəs deyirdin, oğlan ayılmıyıb hələ? Ay qız, biz orada olanda ayılmamışdı, indi bilmirəm. Amma sən nə dünyanı baxırsan? Kömək elə də, mani ol, gedməyək oran. Mən nə eləyə bilərəm axı? Necə nə eləyə bilərəm? Bəs mən nə eləyə? Ha, orası sən məni göndərmisən, Gəlirəm, Mürsəl dayı! Atam niyə gedir ora? Oğlanla gedib nə danışacaq? Nə bilim, deyir, sənə inanmıram. Gedib oğlanla danışacam, görüm bu nə məsələdir. Yaxşı, indi birdən xumar məsələsini öyrənsə, onda nə edəcək, hə?
Bax, mən ora gedirəm. Allahımıza and olsun deyirəm. Söhbətin üstü açılsa, bax, sənə adını verəcək. Deyəcəm, hamısını sən eləmsən. Atam mənə bir söz demir. Heç olmasa səndir. Bu nə oğurluqdur belə? Ana, mən oğurluq deyirəm. Bəs atan nə deyir? Niyə sakit yaşamırsınız? Ay ana, vallah mən heç nə eləməmişəm. Amma narahat olma, izah elədim. O da başa düşdü ki, mənim bir günahım yoxdur. Sizi nə zülümlə böyütdüm. Mən də istəyirdim siz salamat olasınız, ağıllı olasınız. Mərdim azardan uzaq ol, bala. Başını sal aşağı, dərslərini oxu. Bəs bu qız məsələsi nədir? Kimdir o müdürün qızı? Alo. Necəsən? Getdiyin evə? Hə, evdəyəm. Səsin isə bitər gəlir. Nə oldu, həll eləyə bildiniz problemi? Hə, həll elədim. Bəs onda niyə qanın qaradı? Narahat oldum. Dəqiq hər şey yaxşıdır. Hər şey yaxşıdır, narahat olma. Sən indi haradasan? Bir işim var idi, onu həll elədim. Səni gözləyirəm. Məni? Hə, hə, yadıma düşdü. Mən xalamla danışım, sənə zəng eləyəcəm. Hə, oldu, gözləyirəm. Sağ ol. Görməsəydim, inanmazdım. Sağ ol sənə, Faiq. Görsən, qızın neçə yaşı var. Bir işin yoxdursa, klinikaya gedə bilərik. Bahar səndən görüşmək istəyir. Mənlə niyə görüşmək istəyir ki? Telefonda danışanda demədim sənə. Nə danışmışdım? Yadımda qalmayıb. Bu Nazimə görə başım elə qarışıbdır ki. Bahar jurnalistikanı oxuyur, diplom işi hazırlayır. Ona görə də məndən kömək istədi, daha dəqiq yazmaq üçün. Mövzu nədir ki? Doğulmamış qız uşaqlarının məhv edilməsi barədədir, deyəsən. Nə oldu, ayxala? Yaxşısan? Hə. Məndən nə istəyir? Həkim axtarırdı. Mən də dedim ki, xalam həkimdir. Dedim, sənə kömək eləyər. Başqa həkim tapa bilmirdi. Mən də necə çıxım? Görmürsən, anan nə haldadır? Xala, nə olar, mənə yox demə. Mən qıza söz vermişəm. Nahaq söz vermişsən. Bir işi görməmişdən qabaq fikirləşmək lazımdır. Bəlkə heç mənim vaxtım yoxdur. Xala, evə çağırsam gəlməz.
Bu vəziyyətdə də heç mən özüm də onu evə gətirmək istəmərəm. Xahiş edirəm xala, mən qızın yanında pərtələmə. Atan sənə nə deyib? Deməyib, ol qızdan uzaq ol. Xala, biz Baharla sadəcə dostuq. Həm də iki günün qalıb diplom işinə. Məndən xahiş elədi. Mən də dedim ki, xalama deyərəm, sənə kömək olar. Xala, xahiş edirəm. Yaxşı. De gəlsin klinikaya. Amma vaxtım azdır. Yaxşı. Gözlə burada gedim çantamı gətirim. Hamımız mənə aldatdı. Hamımız mənə yalan dedi. Dedim, atamı qarışdırma bu işə. Bizim sənə borcumuz yoxdur. Mən də atamı itirmək istəmirəm. Dedim axı, əl çəkin məndən. Afaq xanım, bir dəqiqə qulaq asın mənə. Heç nə eşitmək istəmirəm. Nə haqqınız var mənə incitməyə? Bir də qarşıma çıxmayın. Afaq xanım, sizlə vacib görüşməliyik. Əsl olmaz. Afaq xanım, telefon söhbət deyil. Orada gəlmək istəmirəm. Xahiş edirəm, görüşək danışaq. Siz başa düşmürsünüz, ərim bilsə məni öldürəb. Narahat olmayın, söz verirəm. Bu məsələdən heç kimi xəbər olmayacaq. Əgər mənlə görüşməyə razı olsa, söz verirəm ki, bir də Malik sizin qarşınıza çıxmayacaq. Kişi kimi söz verirəm. Nə mənim, nə də Maliki görməyəcəksiniz. Amma xahiş edirəm, şərait yaradın, görüşək. Mənlə nə danışacaqsan? Afaq xanım, inanın ki, telefon söhbət deyil. Mütləq üz-üzə danışmalıyım. Yaxşı. Amma söz verin, bu son görüşümüz olacaq. Söz verin. Son olacaq. Burada olmaz. Başqa yerdə görüşək. Xəbər çıxmadı. Zəng eləmədi Nazim. Yox, hələ zəng eləməyib. Başımıza gələnlərə bax. Başım çıxmadı bunların işindən. Bu nə pul məsələsidir? Nazim kimə pul verib? Nazimin pulu var ki? Nazimin pulu var? Mən də heç inanmadım. Pul məsələsi deyil. Sağ olsun xalam. Xalan neyinib ki? Neyinib, elə xalam eləyib. Bura bax, sən də xumar deyilsən. O sizin xalanızdır. Neyinib yazıq arvat? Getdi xumarı tapdı, gətirdi, bu da sağ olunuzdur. Bəs xəbərim var ki, gecə vaxtı xalam göndərib Nazimi. Xalan göndərib? Axı, Mürsəl dedi ki... Ana, xalam bizə yalan danışıb. Nazimin harada olduğunu çox yaxşı bilirdi. Bizə yalan danışıb. Bugün olanlardan heç kəsin xəbəri olmasın. Eşitdin mənə? Narahat olma, başsın. Əgər eşitsəm ki, kiməsə nəsə demirsən, səni işdən atacaq. Narahat olma, başsın. Sağ ol. Sağ ol.
Haradadır kız? Yazıb çatıram deyir. Hazır kız yoxdur, səninlə danışmaq istəyirəm. Mən qarışmaq istəmirəm. Çünki hər dəfə kömək eləmək istəyəndə səhv başa düşürsünüz. Söz də deyəndə xətrinizə dəyir. Mən açan sənə bir söz demişəm, xala. Bax, yenə də deyirəm, qarışmayım, amma özümdən asılı deyil. Çünki siz mənim bağlarımsınız. Mənim sizdən başqa heç kimim yoxdur. Bilirəm. Nə olub, Murad? Sənin ətrafında kimlərdir belə? Kimlərlə dostluq edirsən? Bugünkü məsələni deyirsənsə... Artıq bugün dünən yoxdur. Hər gün bir hadisə olur. Sən çox dəyişmisən. Mən dəyişməmişəm. Onda da görüm, niyə belə edirsən? Bugün eşitdiklərimə inana bilmirəm. Murad oğurluq edib. Gözümlə görsəm belə inanmaram. De görüm, nə baş verir? Sən doğrudan o qıza görə oğurluq eləmsən? Bahardır. Alo. Orada ol, gəlirəm. Xala axşam danışır evdə. İndi bildi nəyə görə deyirəm. Fəridə niyə belə eləsin ki? Nə bilim. Dediyinə görə güya bizi fikirləşib. Nazim gələnə kimi öldük, dirildik. Bizi fikirləşən adam deyərdir, Nazim hardadır. Mən axşam Fəridə ilə danışaram. Gəlsin görək, Nazimi bu işlə necə qutaracaq? Oturduğumuz yerdə işə düşdük. Sən Xumarla danışdın. Yox. Nə danışım? Qıza demədiyim söz qalmadı. Elə mən də. Bizdən incikdi. Haqqı da çatır. Bayaq istədim danışam, gördüm məndən danışmaq istəmir. İstəyirsən sən yaxınlaş, danış. Bəlkə səni eşidər. Özür istə. Yazıq balam. Heç birimiz inanmadıq ona. Yaxşı. Sonra danışarım. Sonra yox, indi danış. Tək dənə oturub otaqda. Ürəyim ağırdı. Xalam Fəridə, öncə tanış eləmişdim. Hə, tanışmışdıq, yadımdadır. Xoş gördük kızım, otur. Çox sağ ol. Sağ olsun Murad. Məsləhət gördü ki, yazımla bağlı sizlə danışın. Sağ olsun. Çox qəribədir. Mənə elə doğma gəlirsiniz. Belə bir sizi lap çoxdan tanıyıram. Salam. Salam. Buyurun, əyləş. Eşidirəm. Çox vaxtım yoxdur, tez danış. Baba xan, düzdür, bugün olanlar xoş deyildi. Nə
Mən də Malikə mani olmağa çalışdım, amma bacarmadım. Malik nə elədiyini bilmir. Cəlil orada olsaydı, heç bilirsiniz nə olardı? Bilirəm. Bilirəm, Cəlil müəllim orada olsaydı nə olardı? Elə ona görə də sizi bura çağırdım. İşidirəm. Afaq xanım, Maliklə danışdım. Cəlil müəllimə nə qədər gücdə olduğunu dedim ona. Bu işin axırı olmayacağını başa saldım. İndi növbə sizindir. Maliki sizdən başqa heç kim uzaqlaşdıra bilməz. Başa düşmədim. Nə demək istəyirsiniz? Malikə deyəcəksiniz ki, Salihi ərviz öldürüb. Hə, ola bilər. Buyur qızım, nə bilmək istəyirdin? Eşidirəm səni. Hə, Fəridə xanım, onda çox vaxtınızı almayayım sizin. Buyur qızım, eşidirəm səni. Yəqin ki, Murad sizə mənim mövzum barədə danışıb. Hə, danışmışdı. Əvvəlcə, niyə bu mövzunu seçmişəm, onu deyim. Ümumiyyətlə, bu mövzu mənə çoxdan maraqlandırır, lap uşaqlıqdan. Uşaq olanda qonşulardan tez-tez eşidirdim. Kimisə qızı oldu, kimisə qızı doğuldu, boşandı. Əvvəllər bunu başa düşmürdüm. Amma böyüdükcə hər şeyi başa düşməyə başladım. Küçük! Sənin başqasının bacısı ilə nə işin var? Kimin bacısı var, hədə? Nə danışırsan sən? Sən Samirin bacısını haradan tanıyırsan? Nə Samir? Kimin bacısı, hayata? Nə danışırsan sən? Məni ələ salırsan? Hayata, valla bilmirəm kimdən danışırsan. Samir kimdir? Görüşdüyün qız bilirsən kimin qızıdır. Müdürümün qızıdır. Mən o ailəni yaxşı tanıyıram. Lap çoxdan tanıyıram. Faiq Forsundan rayona gəlməzdi. Gəlsə də heç kəsi bəyənməzdi. Qızlarını da uşaq vaxtından görmüşdüm. O uşaq... Qulaq az, sözümü kəsmə dedim. Bəlkə də o yaxşı qızdır. Mən bir söz demirəm. Amma Samirin bacısının bu evə gəlin gəlməsini istəmirəm. O ailədən uzaq ol. Onlar bizim ailənin adamları deyil. İstəsək də verməzlər qızı bizə. Fəridə xanım, yəqin ki, mən fikrimi sizə düzgün çatdıra bildim. Əlbəttə qızım, mən səni çox gözə başa düşdüm. Bir də ki, düzü mən istəmirəm ki, bu sadəcə mövzu olsun. Bahar! Səni tanıdım. Sənin kim olduğunu bilirəm. Yadıma düşdü hər şey. Muradın bir problemi var. Fikirləşdim ki, mənə ancaq sən kömək eləyə bilərsən. Mən o ailəni tanıyıram. Eşitdim, oğurluq eləmsən. Murad. Əlbətə. Malik əlimizin qabağına çıxsa, onda necə olacaq? Bugün Afaqla görüşümsən. Sizə kimliyi bunu yalan... Yalan danışırsan! Bunlar nədir?